Ermənistandan fərqli olaraq Azərbaycan ordusu heç vaxt mülki şəxsləri hədəfə almır. Xankəndi və başqa şəhərlərə baxsaq görürük ki, Ermənistan ordusu ateş nöqtələrini, hərbi obyektləri insanların yaşadıkları yerlərdə qoyurlar, oradan da Azərbaycanı hədəfə alırlar. Bu terrorçuların istifadə etdikləri üslubdur. Son xəbər az xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Al Jazeera kanalına müsahibəsində deyib. Prezidentin köməkçisi bildirib ki, Xankəndidə erməni ordusunun 3 əsas nöqtəsi var idi. Azərbaycan şəhərlərinə oradan raket atırdılar. Azərbaycan ordusu həmin hərbi hədəfləri məhv etdi. Ola bilər ki, orada mülkilər arasında itkilər olsun. Lakin bu məqsədli şəkildə edilməyib.